abunə olun. Yasamal rayonunda iki avtomobilin iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Oxuaz xəbər verir ki, qəza Dövlət Statistika Komitəsinin qarşısında qeydə alınıb. İnşaatçılar küçəsində yüksək sürətlə hərəkətdə olan 90VV871 dövlət nömrə nişanlı Hyundai markalı avtomobilin sürücüsü idarəetməni itirib. Bu zaman nəqliyyat vasitəsi eyni istiqamətdə hərəkətdə olan Asamant markalı avtomobilə çırpılıb. Zərbənin gücündən Hyundai fırlanıb əks yolda səkiyə dəyərək dayanıb. Hadisə zamanı xəsarət alan olmasa da, avtomobillərə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır.